Sənə qalıb mənim ailə məsələn. İndi qızla evlənmirsən deyən onu döyməlisən, küçədə saxlamalısan. Hə, gedə düşünlə məşğul ol. Bu evdə kişi var. Tofiq, bu kişilik deyil. Hala, sənə deyirəm ki, gedə düşünlə məşğul ol. Başımı mənim ailə işlərimə soxma. Tofiq, qadına zorakılıq olan yerdə məsələ ailə məsələsindən çıxır, cəmiyyət məsələsinə çevrilir. Sənə xəbərdarlığımı elədim. Yoxsa Ülvinin hər şeydən xəbəri olacaq. Məni buna məcbur eləmə. Evlidir. Hə, də evlidir. Necə evlidir? Kim evlidir? Bilmirəm kimdən evlidir. Sən qurtar bu sevgi söhbətlərini, o qız səni aldadır. İnci. Əgər bizim haqqımızda nəsə fikirləşdənsə, bir-iki düz eləmirsən. Bu mövzunu mən bağlamışam. Ora qayıtmaq istəmirəm. Mən nə fikirləşirəm ki? Yəni sənin ağlava nə gəlib? Nə bilim? Dedim, bəlkə nəsə hisslərin dəyişib. Amma biləsən ki, mənim də hisslərim sənə qarşı dəyişib. Əgər ulduz haqqında nəsə fikirləşsənsə... Bəbi, necə fikirləşə bilərsən ki, mənim sənə qarşı hisslərim var? Yəni, bunu ağlıva necə gətirə bilərsən? Yaxşı. Yəqin səhv başa düşmüşəm. Nəyisə, Ölvi. Mən sənə sözümü dedim. İnci bilirsən də, sənin danışdığın ciddi məsələdir. Əgər nəsə bilirsənsə... Nəsə görmüsənsə denən. Düzü mən sənə inanmadım. Əgər sübutun varsa, inandır. Mən deyəcəyim dedim. Gerisini özün bilərsən. Nə deyim onlar, nədir? Nə, deyirəm ki, mən sizi Ülvi bəyinə çalışırım. Ülvi bəydir, bəydir. Alo, mən sizin də Ülvi bəyinə çalışdıracam, bəli, buyurun. Biz sizi də çalışdıracam. Ay, mikrofonun səsini şeylər, azad bir, azad ki. Söndür onu, söndür. Dodan bir. Hə, yaş saxla. Salam əleyküm, üzr istəyirəm, konsertdəydim, biraz şeydir. Hə, eşidirəm sizi. Buyurun. Salam Ülvi. Ələyəküməsəlam, buyurun, baxdım yoxdur, xaric edəm, baxdım alırsınız, biraz tez edin, görüm nə deyirsiniz, buyurun. Mən sizin menedərinizlə danışdım, sizi bizim verilişdə görməyə şad olarıq. Hə, çox sağ olun, bayaqlar elə Şadlıq Sarayla zəng gəlmişik, dedilər, mən siz şad ola bilmirlər. Dedim, yəqin siz deyiləsiniz, siz deyiləsiniz. Bəli, qısa zamanda popülərləşdiniz. İndi nə deyirsiniz? Mən nə deyə bilərəm, mən kiməm ki? Hə, üzrəm, mən şeyə baxmalıyam, bu prodüsörümlə məsələtləşməliyam, şeyə baxmalıyam, kitablara, proqrama baxmalıyam, cədvərə baxmalıyam, bala kişinin dəftərlərinə baxıb, dəftərlərinə baxıb, hə, siz elə birbaşa prodüsörümlə əlaqə saxlayın. Bəri, o sizə hər şey deyəcək. Nəsəl, prodüsör o deyilə, prodüsör sənə əmr eləyir, bunu elə, sən prodüsördən asılısın. Sən sakitdir ə burada, beynimi xarab, üzrəm, sizdən deyirəm, siz elə birbaşa əlaqə saxlayın prodüsörümlə, bəli. Çox sağ olun, təşəkkürlər, Verikomi, açın qapları, bəli, məclisimizə başlayırıq, sürahidən tutun. Bəli, həştəqinizə fikir verin. Həştəqinizə, o başı, bəli, xoş gəlmişsiniz. Sağ olaşın, az boy verin. Sən xəstəsən, ağızıma gələ danışsan sən, Ülvin adına niyə danışırdın?
Sen bir defa açgül çıkarma hayata çerçevesiz bak da. Bak gör ülve öz adından danışmak pazarına maliktir mi? Bak. Çok edebi seni. Bak da bak bu adam öğreşim bir at falamak öğreşim aç işi. Öğreşim bunun uzardan sesi gelende adam istir yok desin bir başa yok. Ona göre de bu işi kim hallelemeldi? Nusret kardeşimiz. Nusret bu işi mutlaka hallelemeli. Çünkü verilişe yetti partlayacak. Sen gel et hele. Başın girmeyen yere bedenini sokma. Ya da ki tersine bedenin girmeyen. Onsa ikisi de yeni ölçüsüdü. Bir yakışı beynimi harap edemem. Ben kattım başımı. Ne diyelim ben? Paradüser sen de neyi yiyeceksin ülke için? Ben onun bu oturuşuna, duruşuna bir fikir vermedim. Bunları öğretmeliyim ben. Bu para beyni ben öyle böyle bambulunu ve işe çıkarabilmem ben. Bu meşk edemeliyim bu. Ben ona göre öz kariyerimi ben tadabilmem. Kariyera. Olsun karara. Yaxşı, prodüser. İndi sen Ülvi gelsin. Meşk elettir onu, hazırlaştır. Bırak kişi. Sen ümumiyyətlə üzməyi bacarsan. Bunun ne daxili var söhbətə? Yox. Adam yavaş yavaş üzməyi öyrənmir. Gerek bir dən atırsan o suya, ondan sonra məcbur üzəcək. Bak mən də Ülvünü birdən birə atıram şov biznesə, məcbur üzəcək. Amma müğayyət ol. Ülvi gələndə sənə başı yüzməsin. Ağıllı da hə. Hə, prodüsür. Menecer, menecer. Olsun menecer. Menecer, Tomka xəbər elə biz verişə hazırlaşmalıyıq. Taşto game over. To be cantoni. Tom big cantoni. Para beyin baştan kantuziye. Duran yerdə nəsə oldu? Bilmirəm. Nə edirəm? Ay, su gətir də sən. Su gətir. İstəmirəm, istəmirəm, su istəmirəm. Nə istəyirsən bən? Uzanmaq. Uzanmaq. Tut qolundan aparaq, tut. Gəl, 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 gəl. Düzeldin Tural. Tural necəsin? Tural onu aç. Tural aç bunu. Üşüyü boş ver. Tural. Əsənəm, məncə sən geçsən daha yaxşıdır. Mən yanındayım. Yanındayım Tural. Niye ye? Çünkü xalam indi marketdədir. Gələcək istəmirəm nəsə olsun. Sən get, mən buradayım. Tural. Nə dəxli var ya? Gəlsin də xalan. Həm bu ev, həm də mənim evimdir. Tezliklə də elçi gələcəklər mənə. Aysu, sən olar bizi iki dəqiqə tək qoyasan? Tural. Aysu. Yaxşı. Tural. Korkudursan ben ne olur özve gel de. Üşürsen yine. Yaxşıyım Özcan. Yaxşıyım yatmak isterim. Yaxşı. Sen yatma burada seni gözleyerim. Şey. Narat Hanım buradayım. Özcan. Sen git de. Git sen git. Niye yemem? Yok git. Yaxşı, şey. Biz sonra görüşürüz onda. Yaxşı, yaxşı. Tural!
Niye? Burada dayananda ne olur ki? Tural! Orada dayanmak olmaz, yıkılarsın. Koy yıkılım da, göy yıkılsam ne olacak? Olacak ki ben sen... Sen yıkılsan... Ben seni tanıyabilmeyeceğim. Ben seni tanımak istiyorum. Ölvü, de yürek ne oldu be kaka? Haradaydın süre? Bir saat evvel hamama girmişti. Bir 40 dakika inşallah çıkar oradan. Bana demin İnci bana bir şey dedi. Ne? Sevgisini itiraf eledi kaka. Ay yok ya. Geçen derde siz saldınız da benim ağlımın bu sohbet. Öyle şey yoktu. Ulduz yoktu. Başkasından öğreneceğiz ki benden öğren. Ben Ulduz'dan sevgiliyim. Ciddi sen kaka. He. Beşi. Ha bu ne güzel haberdi. Ay Nusret gelin sohbetler var. Nusret. Sen canını çağırma. Yapamaya yayacak da lazım diyor. Yok şu kaka nece istiyorsan. Ama sen şimdi buna göre keyifsizsin ha. Ne karsın? Evde pişmeyip komşudan gelmeyip bu ne bilsin ne terhisti. Direm yani evde pişmeyip komşudan gelmeyip bu ne bilsin bu ne histi. Nusret kim istedim bir zarafat eyleyem. Özün ne tersin beni, nece istiyorsan özün. İnci bir şey de dedi bana. Ulduz evliydi. Ay bu çok büyük şok oldu. Nusret lazım da, ay Nusret. Nüsü! Hardan bilir hala, kimden evliydi ki? Ama onu demedi. Bilmir. Ülvi, peki bu Ulduz'u izleye. Ha, izleye. Sen diyorsun çakkala koşulandan körlanmışsan ha. Sana göre ayağıma bağlayayım. İzleye, yok. Şuralar. Sizce öyle bir şey olabilir? Valla yok hala. Öyle şey olsaydı senden niye danışırdı ki? Öyle. Ha. Bence de öyle bir şey yoktu. Ülvi yine de değil ama ha. Belki biz dediğimiz temadı. Ama yok da söhbet eledim de biz səhv başa düşmüşük. Belki de öyle İncinin özü de səhv başa düşüb. 100% səhv başa düşüb. Ne danışsan sen? Öyle şey yola. O meciğim, meciğim, meciğim. O meciğim, meciğim, meciğim. Ne oldu hemen Ceren şimdi yalnız? Ne olur? Su kurtardı. Su yok, gaz kesilir. Gırdın hepsi cilmeyden. Vaxtını onda arada sən etsin. Adam arasına çıxsa nə ayıbdır. Hamımızın təmizliyini təkcə mən təmsil etməyə deyirəm. Sən bizə görə narahat olmaya qaqa. Böyle təmizliyindən də qalma. Nə edirsən hə? Atval almış Ülvinin sifətini çəkirəm ki, klip zat çəkəndə lazım olur gələcəkdə belə. Maraqlı kliplər. Hı, o maraqlı söhbətləri biləsən ki, atval almaq məsələsində yerlər dəyişib. Yəni. Özə bu nədir hə? Geyim və zada fikir. Davay sabahdan gedirik paltar almağa. Sabahdan yox indi. Sən bir bu icim və zada... İmiz olar, imiz. Olsun, icim. Bir şey eləmək, dəyişmək lazımdır. Bu nədir? Davay gedirik paltar almağa. Dur, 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 dur. Yeri getişindən məşğul. Getmirsən? Yaxşı, onda sən dincəl yorğunsan, yorğunsan, dincəl, gedək. Həmşə təmizliyi də qoyun. Həmşə təmizliyi də, həmşə təmizliyi də. Dur da, dağa. Gedək, qoyun. Gelmək sənə xəbər edin.
Yaxşı uşaqlar. İndi əldə elədiyimiz nəzəri bilikləri praktikada sınayaq. Düşünün ki, bu qələm sizindir. Kim satar mənə? Necə satarsınız? Bazarın əsas qaydasına görə. Gəl ay müştəri, gəl. İsti qələmdən qalmadı. İsti qələm, isti qələm. Allah, bazarın əsas qaydası budur. Qarın doydurmanın əsas yolu mətbəxtdən keçir. Hə, o yol əhvalatı üçün olsun da deyir. Qarəyət çibirəşki. Qələm deyirəm, əllim. Sən qələm biznesində bu qələmi mənə necə satarsam, ala ki? Adam kimi deyərəm, Zakir müəllim. Yaxşı qələm var, buyurun alın da. Dilənçi deyir, özüm, dilənçi. Çox sağ ol. Mən Afaqdan alıram. Amma nə olacaq, lan, oradan olacaq. Deməlim, tapdım. Məlim, amma məndə bundan deyə göz qələmin elə qaşaydı, belə çəxırsız qaşay qalın. Qızını gicdirsin, sabit dur. Məlim, bir il yazacağına zəmanət verirəm. Bu yoldur. Amma bu cür qələmi bu dəqiqə satmaq üçün effektiv deyil. Aydan qızım, sənə fikrin nədir? Zakir müəllim, uşaqlardan fərqli olaraq mən qələmi satmaram. Çünki leksiya yazmaq üçün özümə lazım olacaq. Ona qələm satdırmaq olmur. Elə öz-özünə işləyən biznes olar onunki. Əgər kimsə satsa, deyin mən alım. Bir dənə roman yazacam özümə. Pərviz, sən niyə danışmırsan? Güya danışsam nə olacaq ki? Qeymət alacaqsan. Onda bəs nə yazacaqsan? Qələmi yoxdur axı. Bəlkə qələm alasan, məndə var. Bəli. Gördünüz? Tələb, təklif. Tələbi görüb, təklifinizi verirsiniz. Pərviz, 10. Al, versi. Deyirəm. Əvvəl atası idi, bizdən ayırmırdı. İndi dayısı da əməli başlı daydaylıq edirik sənə. Ha, gedə bilərsin uşaqlar. Fikirləşdin dediyim mən? İnci, mən bu barədə danışmaq istəmirəm. Sübutun var, sübut elə. Sən bu anını ciddir ki? Yox, ben narahat olma, yaxşıyam. Kömək edeyim sənə? Yox, narahat olma, elə bir ciddi şey yoxdur, özüm gedəcəm. Ben kömək edeyim, de yeriyə vurmursan axı, sonra ürəyimdə qalacaq. Thank you.
sen? Tural. Tural, ne oldu sana? Yaşlısın sen Tural. Tural cevap ver. Tural. Tural cevap ver, yaşlı. Tural. Ve sana Tural. Atam alınca dedi, yaraşır, biraz böyüdü. Başımı bırakın. Ne başımı bırakın? Belki de 30 dakika kaçtığımız ilk değil. Bu neler oldu? Ha. Şu okay. Yakışıdı. Ama sen yaraşır da, Ülviye yaraşar. Gel et eleme. Onun üstesinin kaçtığımı giyinebilir ama gelişin ömrü boyu giyinebilmez. Kostümün gelişe hiç dâhlisi yoktu, onu yatta sakla. Onu da istsen götürürüm bunu, onu da götürürüm bunu, mesela. Sakla bir tane lentiyi, sakla. Ne varsa niye? Bir dakika sakla da, şimdi... Ne varsa? Bir dakika da göreceksin indi sen daha ayrı. Bu ne diye lan? Oğlum bir dakika da, şu nece de, ata baba. Rüstem Bufet. Ne de bu? Nece, reklam da, reklam yerleştireceğim de orada. Hala başın karabda futbol komandalarında olur, bir işe çıkırız biz. Tupoy. Ha. Tupay özün sənə nətər yanı? Mən sponsor deyirəm ama mən də reklam eləmək istəyirəm də. Bəs yaxşı mən reklam eləməyəcəm sən nəyə sponsor oldun? Şey Rüstəm, Ülvi Efrə çıxanda bir dənə sən aldını çəkər, sağ ol deyir, təşəkkür edir. Bezdim Emel, saxla. Ülvi mündü. Qulaq as, Ülvi dedi yaxşı yadıma düşdü. Sən can, Müsrət, Ülvi edinən ki o kostümün etiketini cırıb eləməsin də. Yəni qaytaracaq da bunu, bunu başa salarsın yaxşı. Rövşən bilsə sonra matomod qoyar. Rövşən da bırax. Nə deyirsən? Bilirəm ki, yəni Ülviyə deyirsən. Ha, bildim. Çox danışsan, neysə. Yəmən baxım pəncərələrə, görüm nə var, nə yox burada. Təbrik edirəm. Cırıldıyı bu qaqa. Nə qaraq indi, bu... Bunu məzur almalıyıq biz, mütləq. Ayıb ki, bu belə olmaz. Bunu mütləq almalıyıq biz. Yəni, elə bir dilimlə dedim, dedim o etiketin cırılmasın da onu qaytaram. Nəsə, nəsə, boş ver. Mənə deyir, görürüm, bax, bu indi uşaq nətər verişə danışsın, nətər gelişsin. Bilərəm, bunu mənə baş salın. Bilərəm, mənə baş salın bunu. Heç nə, biraz yumuşaq danışsın, vəssə salam. Məsəl yanıyor. Heç indi otursun, məsəlsin, desin ki, əzizlərim, nə bilim, sevimlərim, izləyicilərim. Sonra çalışsın aparacaya məsəlçün desin ki, canım tez-tez, canım, aşkım, balım, balım, belə. Balım? Hə. Sən ümumiyyətlə hansı bir işlərə baxırsan belə özün? Nüsü, mən ona belə bir-iki dənə ədəbi elmi cümlələr öyrədərəm, ondan sonra qabağımıza çıxan olmaz. Sən ümumiyyətlə nə vaxt belə ağıllı söz danışmışsan, nə vaxt, hə? Elə həmişə. Beynimi xarab eləm, qoyam sənə qayran olsan. Yaxşı, danışmıyım da, yaxşı. Dabay, dabay, öyrət, öyrət, görmə səbəb, heç olmasa bir yerişi öyrət, görmə, nəsə yerim. Problem yoxdur, gəlin saxla, görsəsin. Deməli, mən biləni bu verişlərdə gördüyüm kimi, biraz qaməti belə saxlayırsan, dik babayla, babayla saxlayırsan. Normal bax, normal yerirsən, babayla. Ayaqı da sağ ayaqı, babayın sağdan alışsın, babayla. Sən elə bir sudur qatdur, bakı, bu nədir? Verişə gedirəm, bakı, verişə, bunu modelizat döyürəm, eymə. Başın xarabdır, potaşan izan, bir dən görünümdən bilirsən, bir dən göstər. Görün qabını. Aha, potaşa bakın, gönə qaracaq. Eynən aydı, ayı sansan, mən ayı kim... Ayı kim gedim mən burada, ayıb deyə cəmat baxır olam. Mən verişə çıxıram, milyonlar baxır, bizə milyonlar, başınız xarabdır. Nəysə, verişə özüm şey deyirəm, yeriyəm, cəhənnəm olsun. Siz o başına xaraba deyin, Makron başa, Afaqa. Deyin bir dənə düzəməli paltar alıb gelsin, gəlsin verişə. Başa düşdünüz. Qalanlar mən özüm şey deyirəm. Tom, Tom. Bir dənə sponsorluğu göstər. Bunu xarcını çək, bunu xarcını çək. Bu arada yəni. Sən canım, sən də kontrol var, bir dənə zəng elə doğru Makron başa. Sən nə tər sponsorsun, kontrol yoxdur sənin? Yoxdur da, məndə kontrol, nə gəzir? Yoxdur, hamısı işə görə zəng eləmişəm. Nə qədərdir bu qiyməti ki? Ha? Rövşən, ay Rövşən. Gəlin, gəlin, bu qədər. Mən gedirəm Uduzun yanına. Sən də elə bir şey sifariş ver ki, mən orada biraz çox qalım, kömək edim.
Ulduz, bize 35 tane çay ver de. Narahat olmaya tecrübe paracıyık. Öyle bir 35 çok oldu ha. Kömeliyim. Sen bu kızdan el çeken değilsin. Mənimi görüb əsəbləşər. Sən get, mən özümü yavaş yavaş gətirəcəm. Ulduz, səncə sevgililər keçmişləri haqqında bir-birinə nəsə deməlidirlər? Niyə soruşursan ki, nəsə demək istəyirsən? Əslində, hə, bəs sən? Ülvi, niyə tələsirsən? Onsuz da zamanla bir-birimizə hər şey danışacaq. Yavaş. Sən get, mən özüm gətirəcəm. Ulduz, çaylar üç elə. Təcrübə parası olmadıq. Hayda. Dəftərə 35 yazmışam. Həm Rüstəm əmə gəlib, sonra bir-bir sayır. Səbləşmə. Onda narahat olmaya pulunu verərik. Hazırdır. Gedim qaqa, bir balaca işim çıxdı. Hara görsən? Sinif yoldaşlarımla görüşməliyəm, sonra xəbərləşərik, yaxşı. Keç otur. Hər kəsin ayağını bu evdən yığışdırırsan. Eşdim? Yaxşı. Dedim ha. Hər kəsin ayağını. Doğru meyve yiyin. Gönlümde derman yok, inan bir nefeslik. Ne bir avuntu, ne de biraz ümit. Ne yaptın bana, nedir bu sessizlik? İnşallah üzülü sayın, mən daha xeyrim qarım. Oğlum, mən gedim, mən gedim. Gəl otur, gəl otur, gəl otur. Bu bizdə, Mirəsi xan, performansdır yəni.
otururuq, dururuq, gedirik. Yəni sürprizlər yəni. Mən bir söz demək istəyirəm. Mən burdan bizim izləyən gözəl performans idi Ülvi bəy. Səsinizə qüvvət. Ülvi burdadır. Hər şey yaxşıdır Ülvi bəy? Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Ülvi bəy, bu mahnı sizə nələri öyrətdi? Bu mahnı mənə çox şeylər öyrətdi xanım. Yəni bilirsiniz necə? Tanımadığım qohumları tanıdım. Yəni sinif yoldaşlarımın nömrələrini öyrəndim. Bax belə yəni. Artıq məşhursunuz ya, hamı istəyirsə daha yaxın olsun. Məşhuram bərbər. Adınız nə oldu sizin? Melisa. Melisa xanım, Melisa xanım. Bilirsiniz Melisa xanım, mən bu əvvəllər kənddə bu inəklər, qoyunlar heç mənim üzümə baxmırdılar. Sağ olsunlar. İndi bu məşhurluqdan sonra maşallah olsun süd zat göndərirlər mənə. Atabala bəy, siz də bu yaşdan sonra Ülvi bəyin həm menecersiniz, həm də klip rejissorusunuz. Sizin kəşfiniz nədir bundan sonra? Atabala, boş deyil. Səsəsiz mənə qulaq asın, Məlisi xanım. Deməli, hər şey mənim bufetimdən başladı, necə deyərlər. Orada oxuya-oxuya gəlib bu günlərə çatıb. Yəni, kim məşhur olmaqsa, yəni burada mənim izləyən tamaşa. Xahiş edirəm, reklamlara yol verməyək. Afa xanım, siz də reklamlar sayəsində tanınmış simalardan biri olmuşsunuz. Bundan sonra kliplərdən, filmlərdən təkliflər gözləyirsinizmü? Yox, mən Tolka Cekadan təklif gözləyirəm. Cek Brown yəni, hədəfiniz yəni belə böyükdür də. Melisa xanım, siz fişi verməyin ona, o rejissor belə tapışır bana. Ki, o icazəsi olmadan rejissor bu danışa bilməz, hərəkət edəməz. Boş verin onu, bilmir nədən, ayıb yox. Atabala bəy, bəs sizin hədəfiniz nədir? Mənim hədəflərim həmişə belə real olur. Mən nə zaman Rihanna'ya klip seçsəm, o zaman əsil rejissor olacam. Xahiş edirəm, reklamlara yol verməyək. Yə, başa düşmədim, Melisa xanım. Bəs mən reklam eləməyəcəm, sizə bu qədər pulu nəyə tökürəm? Yəni, bilsəydim, başqa işlə məşğul olardım da. Yəni, mən də sponsoram axı, mən reklam eləməyəm. Siz fəxr eləməlisiniz ki, belə bir istedadlara sponsorluq eləyirsiniz. Buna baxı, cəmaat kimlərə sponsor olur? Mən də ola-ola Nüsrətə sponsor oldum. Nüsrət? Melisa xanım, üzr istəyirəm. Nüsrət mənim səhnə adımdır. Yəni, səhnəyə çıxanda Nüsrət olaram. Özə Nüsrət yox, Nüsrət. Yəni, belə. Bu ad tanış da elə bil. Onda 100% məndən uğrayıblar, məndən uğrayıblar. Ağlıma batdı Melisa xanım. Deməli, bizi izləyən tamaşaçılara demək istəyirəm ki, bundan sonra Rüstəm bufetin yerinə Rüstəm təmin. Rüstəm, xahiş edirəm. İcazənizlə reklam fasiləsini ayrılaq. Mən ünvanı demək istəyirəm, Melisa xanım. Deməli, Sakit Qoca ev küçəsi, hörmətli tamaşaçılar. Sakit Qoca ev... Rüstəm bəy, xahiş edirəm. Yəni, demədiniz reklam fasiləsi. Mən də reklam eləyəm də. Sakit Qoca ev küçəsi, Eldar Baxışovla kəsişmə yeri var orada. Rüstəm bəy. Mən alaq ağzıma açıb bir... Verişləyi bur, memnun oynatma, verişləyi. Hörmətli tamaşaçılarımız, reklamlardan sonra Ülvi bəylə tanışlığımız davam edəcək. Ay, bayaqdan sən gözləyirəm. Axır ki, gəldin. Mən niyə gözləyirsən? Üzünə vurmaq üçün. Nə üzümə vuracaqsın? Ulduz. Ülvidən uzaqdır. O sənin tayın deyil. Yaxşı uşaqdır. Onu anladım. Murad müəllimlə evli ola-ola, onunla danışmaq, yaxın olmaq nə dərəcədə doğrudur? İstəyirəm sizə tamaşaçı rəylərini də oxuyum. Nə deyir mənim əzlərim, mənim hayranlarım nə deyir? Onlar sizin gözəl səsinizdən, sizi necə bəyəndiklərindən danışırlar, amma bir xahişləri də var. Ha, nədir, nədir? Onlar sizdən canlı bir ifa səsləndirməyiniz xahiş edirlər. Hay!
Bəli, bəli, necə canlı? Bəli, bəli, canlı. Təmiz canlı. Əlbəttə canlı. Bir dəqiqə. Həp gəlir ona görə həpşim. Mim, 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 mim. Hayda. Bu alma yattan çıktı. Neyse sonra alırım. Balıq da almaq onları, evdə saxlayarıq. Elə xoşum gəlir balıqlardan. Hə. Tural. Qulaq asmırsan mənə? Hə, hə. Nə oldu Tural?